Salam əziz tamaşaçılar, hoş gördük sizləri. Doğma Xəzərimizdə salamlanmaqdan çox məmnunluq duyuram. Ümid edirəm, əminəm ki, hər kəs yaxşıdır, ətrafınızda olan insanlar sağlamdır, özünüzü qoruyun, yaxınlarınızı qoruyun. Yayın son günlərini deməyəcəm, amma tən ortasındayıq. Bu da biraz bizi kədərləndirir ki, tam yayın dadını çıxarda bilməsək də, ən əsası sağlıq olsun, səbr edək ki, hər şey yaxşı olsun. Səbr etmək və karantin qaydalarına əməl etmək lazımdır. Bununla da biz belə deyək, yoluxanların sayını azaldacağıq, ətrafımızı qoruyacağıq, özümüzü qoruyacağıq. Amma mütləq olaraq təmiz havaya çıxırsınız, icazəni alıb və təmiz havadan hər gün olaraq öz icazə müddətini təmiz havada keçirmək lazımdır. Pozitiv oluruq, gözəl musiqi dinləyirik və yaxşı, hər bir şey yaxşı olması haqqında fikirləşirik. İnşallah hər şey yaxşı olacaq, çünki biz birlikdə güclüyük. Dünənə olan statistik göstəricilər sizin nəzərinizə çatdırmaq istərdim. Azərbaycan Respublikasının ərazisində COVID-19 ilə bağlı dünən 28 iyul 2020-ci il tarixində olan vəziyyət, yoluxanların sayı 412, sağalanların sayı 631, ölüm sayı 7 olmuşdur. Ümumi yoluxanların sayı 30858, ümumi sağalanların sayı 23873 və ümumi ölüm sayı 430 olmuşdur. Bax belə, özünüzü qoruyun və karantin qaydalarına əməl edin. Brizel Göz Klinikasının baş sponsorluğu ilə həkim işinə baxırsınız. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texnika və danlıqlarla təhciz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahə əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü iynəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və lasik üsulları ilə cəmi 7 saniyə eynəkdən ömürlük qurtula bilərsiniz. Glaukoma, çəp gözlüyü, keratokonus, blefaroplastika, ptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz dibi xəstəliklərinin diaqnostika və müalicəsi uğurla həyata keçirilir. Ünvan: Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012-541-1900, 055-551-2400, İnstagramda Brizel Alt Xət Klinik. İşin sponsoru Deva 3 D vitamini haqqında sizlərə məlumat vermək istərdim. Adətən D vitaminini günəş vitamini adlandırırlar, çünki D vitamini günəş şüalarının təsirindən orqanizmdə yaranır. Lakin hal-hazırda koronavirus pandemiyası ilə əlaqədar gəzintiyə daha az çıxa bilən insanlarda D vitamini çatışmazlığı yarana bilər. Nəticədə sümüklər kövrəlir, immun sistemi zəifləyir, osteoporoz riski artır. Deva 3 qida əlavəsi bu çatışmazlıqların aradan qaldırılmasında sizə köməkçi ola bilər. Qeyd etmək istərdik ki, COVID-19 virusunun profilaktikasında da D vitamininin qəbulu immun sistemini gücləndirmək məqsədi ilə qeyd olunub. Deva 3 qida əlavəsi D vitamininin fizioloji, qatqısız təbii formasıdır. İstifadəsi rahatdır, tövsiyə olunan dozası içlik vərəqəsində qeyd olunub. Deva 3 hər yaşın müdafiəçisi. Əziz tamaşaçılar, bugün mən çox əminəm ki, çox maraqlı efirimiz olacaq, çox maarifləndirici olacaq, valideynlər üçün yararlı olacaq. Ona görə mütləq ekran qarşısına əyləşin. Çox zaman eşitdiyimiz, bəzən cəmiyyətdən təcrid edə biləcək dərəcədə məlumatsızlıq nəticəsində təcrid olunan autizm haqqında danışacağıq. Autizm xəstəlikdir, yoxsa genetik keçirilən, irsi keçir, qazanılmışdır, nə etmək lazımdır? Bunları ətraflı müzakirə edəcəyik. Mütləq suallarınız varsa verə bilərsiniz. 404-31-10-012 canlı bağlantı nömrəmizdir və həkim alt xət işi. İnstagram səhifəmizdə də suallarınızı verə bilərsiniz. Qonağımız Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası şöbəsinin kiçik elmi işçisi, klinik psixoloq Narınc xanım Rüstəmovadır.
Hoş gelmişsiniz Nermin Hanım. Hoş gördük. Necəsiniz? Yaxşı olasınız, şükürler olsun. Bizim bir efirimiz olmuştu sizinle ve çok maraqlı olmuştu. Hakikaten herkes minnettarlığını bildirdiler sizlere məlumatınız için. Ben de öz teşekkürümü bildirmek istedim efir öncesi. Birinci teşekkürüm güzel güllere göredir. Çok əziyyət çekmişsiniz. Ama ikinci teşekkürüm keçen efirde uşaqların planşetlerden oynamağısız için mene de maraqlı etdiniz ki, özünüz de koşulun ve uşaqlarla oynayın ve nezaret edin ki, bizim uşaqlar, evladlar hansı oyunlarla oynayır. Ve ben bunu etdim ve çok efektini söylüyorum. Gördüm ki, artık uşaqların o oyunlara marağı da azaldı. Çünkü anaları da oradadır. Daha rahat oldum ben de. Buna göre size teşekkür ederim. Çok sağ olun Günay Hanım. Hakikaten de güzel anasınız ki, yani bunun için valideyn her zaman araştırmalı. Niye göre geçen sefer dediniz? Siz bak verilişimiz uğurlu alınıb, insanlara kömək eləyə bilmişik. Yəni araşdıran analar üçün, atalar üçün həqiqətən də bir yol çizmək çok gözəldir. Yəni bir istiqamətləndirmək. Məsələn, uşaqlar üçün qadağan olunmuş meyvə hər zaman ləziz görünür. Əgər uşaq həmin şeyi qadağa qoyacaqsa, ona daha çox can atmağa başlayacaq. Amma onu ki bir yerdə onunla oynadın, həm dostluq münasibəti yaranır aranızda, həm də bərabərində artıq qadağan olunmadığına görə uşaq üçün əhəmiyyətini itirir, azaldır. Hətta biz özümüz də, mənim öz övladım da xüsusi bir oyun istirdi. Oyunu sonda mükafat kimi dərslərini uğurla versə imtihanlarına söz vermişdim alacağım ve alan gündən bir həftə ikimiz də çox maraqla həmin oyunu başladıq oynamağa ve bir həftənin sonunda indi üstünü toz basıb deyirəm ki çox əziyyətlə onu bir ildə mübarizəsini aparırsan ki onu əldə eləyəsən. Çünki artıq onu əldə etdi və oynadı doyuma çatdı. Hər dəfə mən gəlib onu incitsəydim, hər dəfə girmə, bunu eləmə və bu zaman uşaq daha çox ona belə də bağlanacaqdı. Ona görə istər oyun olsun, istər hansısa bir gedəcəyi bir əyləncəli yeri olsun, nə olsun, nə olursa bir yerdə uşaqlarımızdan paylaşmalıyıq. Çiçəyə görə də çox sağ olun. Nə etmişəm ki, valla çiçəklərdən, mən həmişə insanları çiçəyə bənzədirəm. Yəni, həqiqətən də bir çiçəyin suyu necə su verməsin, o çiçəyi açmaz. Eyni ilə də insandır. İnsana sevgi, diqqət vermədiyi müddətdə o gül kimi solur. Elə düşünürəm ki, hamımızın həyatında o çiçək heç vaxt solmasın, siz də onun içərisində. İnanın, o kadar pozitif enerji alıram ki. İnşallah bugün de bu 50 dəqiqəni çok maraqla keçirdərik. İnşallah, teşekkür ederim ve eminim. Nəncə, bax, autizm nədir? Ümumiyyətlə, bu xəstəlikdir, qazanılmadır. Bu nədir? Autizm başı bəlalıdır. Mən hər zaman deyirəm, günümüzdə çox populyardır. Və ən çox mən vurğulamaq istədiyim nöqtə bütün göz kontaktı olmayan uşaqlara da autizm adını qoyurlar. Yəni bu belə olmamalıdır. Valideyn girir internetdən, mənbəyi məlum olmayan informasiyaları oxuyur, başlayır uşağına özü üçün diaqnozlar qoymağa. Hər gözə baxmayan uşaq, hər nitqi zəif olan uşaq autizm deyil. Autizm bir sindromdur. Və daha çox düzdür, etiologiyası hələ ki elmə tam məlum deyil. Yəni hardan qaynaqlanır? Tapanda Nobel mükafatı verəcəklər. Məndən bəzən soruşanda deyirəm, Nobel mükafatı hələ almamışam, alsam mütləq bilərdiniz. Amma əsas %60 ata genləri ilə gəldiyi göstərilir ki, bunu xüsusən vurğulamaq istəyirəm. Çünki doğumu qadın dünyaya gətirdiyinə görə bəzən qadına çox yüklənir ki, sənin doğduğun uşaqdır belə xəstədir, problemlidir, nə danışmır. Bu heç bir şeylə əlaqədar deyil. Yəni qadınla deyil də təbii, pedagoji baxımsızlıq, diqqət göstərilməyən uşaq, televizor qabağında çox oturan uşaqlarda, yəni autizmi varsa getdikcə ağırlaşır. Yəni burada bəzən ananı günahlandırırıq ki, ana məsələn bütün günü ev işləri ilə məşğul olur, uşağı yeməyi də televizorla yedizdirir, gün ərzində bütün günü cizgi filmlərə baxır. Yəni hə, elə situasiyada autizm yaratmır elektron cihazda. Sadəcə var olan bir şeyi ağırlaşdıra bilir. Və bu zaman mən ananı biraz belə deyək də danlayıram ki, bax, sən zamanında 3 yaşına qədər uşağa telefon verməməliydin, televizora çox baxmamalıydı. Bunların fəsadlarını daha çox ağırlaşdı. Çünki niyə? Uşaq oturur, ancaq informasiyanı alır, o dünyaya girir. Artıq ona ünsiyyətə girmək, insanlarla emosional bağ qurmaq maraqlı olmur. İstədiyi kral özüdür də, istədiyi YouTube-da girəcək, cizgi filmə baxacaq. Autistik spektr 3 sferada uşağın inkişafını məhdudlaşdıran bir sindromdur. Birinci psixi inkişafı, yəni əqli inkişafı, idraş proseslərini, ikinci nitqi inkişafını, üçüncü emosional və sosial inkişafını. Mən həmişə valideynlərə o fərqləndirici xüsusiyyəti deyirəm. Autizmdə özünə sərf edən şeylərə reaksiya verir. Məsəl üçün, çağırsan, desən ki, ay balam, məsələn, bir dən bura gəl,
həmin anda gəlməyəcək. Amma şokoladın səsini, kağızının səsini çıxar, qaça-qaça gələcək. Sevdiyi cizgi filmin yan otaqdan səsi gəlsin. Eşitdi ki, həmin cizgi filmi var, bayağı canlıya reaksiya vermirdi. Qaça-qaça gedib o cizgi filmə baxacaq. Bu autizm autizmdir, bəli. Autistik spektrli uşaqlarda sosial-emosional sfera da elə düşünün ki, suyun üstünü buz tutub. Su içməli sudur, çay suyudur, dəniz suyu deyil, duzlu su deyil. Sadəcə o suyun üstünü buz bağlayıb və biz o buzu qırmamız lazımdır. Yəni, uşaq qapalıdır özünə. Özünün dünyası var, öz dünyasına ancaq özü istədiyi vaxt çıxır çölə. Özü istədiyi vaxt cizgi filmi istəyirsə çıxacaq. Həmin cizgi filmə qaça-qaça gedib baxacaq. Şokoladı istəyirsə, qaça-qaça onun konfetin kağızına işləyəcək şıqqıltısını ona gedib reaksiya verəcək. Autistik uşaqlar, məsələn, biz işləyirik, məsələn, 3 aydan, 2 aydan sonra uşaq, keçən səhər bir valideyn vardı, deyir ki, dayısı evə gəlmişdi, heç vaxt gələndə evə heç kimdən görüşməz, özü tək oynayır, autistik uşaqdır. Deyir, birdən-birə deyir ki, dayı, salam. Deyir, yəni, uşaq 2-3 aya necə oldu ki, bildi ki, o dayısıdır. Deyirəm, zaten bilirdi o dayısıdır. Sadəcə o dünyadan çıxmırdı. Sadəcə o suyun üstünün buzunu əritmişik və o artıq suya nüfuz eləyə bilirik, girə bilirik, o sudan bir stəkan içə bilirik. Bu zaman artıq o su buzu əridikcə qarnına yığdıqları bütün informasiyalarını qusmağa başlayacaq, yəni göstərməyə başlayacaq. Birdən-birə bacarıqları artır. Biz ona sıfırdan heç nə bir var, geri uşaqlar, inkişaf etaplarında geri olan uşaq. Yəni uşaq, belə deyək, dayını tanımır, həqiqətən də tanımır, qavraması yoxdur, dayı qavramı yoxdur, çünki bilmir ki, bu dayı kimdir. Amma autizm elə deyil, autizm bilir dayıdır, bilir o anadır, bilir atadır, amma heç birinə reaksiya vermir. İncə fərq ondan ibarətdir. Yəni uşaqlar hər şeyi hiss edir. Ona görə də autizm uşaqlar anaya çox bağlı olur. Analar hiss eləmir uşağında autizmi. Çox vaxt ana deyir ki, valla mən çağırdım, reaksiya verdi, bu şey belə elədi, onu elə elədi. Amma gəl ki, evdə nəniyə eləməz, atı eləməz. Ata deyir, valla, hətta anaya bəzən dəli kimi baxırlar. Ki, ananın ruhi problemi var, ya da deyir, şişirdirlər, uşağını çox yüksək qiymətləndirir ana. Amma əslində elə deyil. Ana ilə kontakta onlar çox o dünyadan bağlılığı güclüdür deyən, əslində o dünyadan çıxır anaya göstərir o üzünü. Hətta mən bəzən video çəkməyə tapışıram. Deyirəm, bax, onu elə-eləyəndə çəkin. Sonra mənə göstərir, evdə atasına göy, atası ağlayır ki, mən heç inanmıram ki, bu uşaq bunu eləyərdi. Mənə çünki heç vaxt deyir, mən işdən gəlləm, görmürəm bunları. Ana deyirdi, elə bilirdim ki, yalandan deyir, uşaq üçün şişirdir. Amma əslində bu analar uşaqlarına biz bu bağdan çox istifadə edirik psixologlar. Ananı körpü kimi istifadə edirik. Çünki ana ilə uşağın bağlılığı yaxşıdır deyən, anaya da tapşırıqlar veririk, ana nələr eləməlidir ki, onun inkişafını bərpa eləsin, autizmi aradan qaldırsın. Belə uşaqlarla həftədə 40 saat işləmək lazımdır. Düşünün, 40 saatin 10 saatini mən eləyirəmsə, 30 saatini ana edir. Mütləq ev tapşırıqları olur. Məsələn, hər həftə ananın tapşırığı olmalıdır ki, evdə nələ? Ana özü uşağının ikinci evdə psixoloq olmalıdır. Olmasa, bu işin effekti çox zəif olur. Hansı ana ki, belə aktiv ana, məsuliyyətli anadır, bizim dediklərimiz eləyir. İnanın, indi ən yaxşı liseylərdə oxuyurlar həmin uşaqlar, 11 illik təcrübəmizə, 2 kişidirlər, 2 qızdılar. Gələndə 2 yaşı var idi, 3 yaşı var idi. Niyə görə? Ananın zəhməti ilə. Mütəxəssisin savadlı və yaxşı olması vacibdir psixologun. Amma ananın bəli, səbir, məsuliyyət, deyilənləri eləmə, sevgi dolu olmaq. Və autizm növləri o qədər çox müxtəlifdir ki, autizmdə bilmək olmur ki, məsələn, valideyn bəzən fikirə ki, bax, Einsteində də deyirlər, autizm var idi, o boyda fizikdir, atomu parçalayıb. Bəs bu uşaqda hansı növüdür və necədir? Elə autistik spektrli uşaqlar var ki, onların danışmağında, dərk etməsində heç bir problemi olmur. Ancaq ünsiyyətində problemi olur, tək oynamağı çox sevirlər. Məsələn, qələmi əlinə götürür, qələmlə başlayır danışmağa, əlləri ilə başlayır danışmağa, güzgünün qarşısında oturur, başlayır danışmağa, gəlinciyi ilə bağlıdır, davamlı ona danışır. Ünsiyyətə girmək istəmir, məktəbə gedir, tək oturmaq istəyir, heç kimin ona toxunmağını istəmir. Bu uşaqların sosial-emosional sferasında pozuntusu var. Yəni, 3 sferada pozulma verir autizm. Şərt deyil, ancaq nitikdə versin. Nitikdə verməyə bilər. Psixi inkişafda verməyə bilər, amma sosial inkişafda verə bilər. Və ya nitiklə sosial ikisində bir problem verə bilər. Yəni, biz mütləq onu araşdırırıq ki, autistik uşaqda bunda 3 sferanın hansı sferası pozulub.
Təkcə psixi inkişafı pozulur. Məsələn, Aspergerlər var ki, öncəki təsnifatda elə deyirdi, indi autizmin o adı dəyişilib. Asperger uşaqların nitqi heç gecikmir. Hamı kimi vaxtında danışmış uşaqlardır. Hamı kimi ünsiyyəti dili açıb, özünü başa düşür. Gəl ki, heç kimlə oynamır. Gəl ki, ancaq qapalıdır. Müxtəlif qəribə özünə xas səslər çıxardır. Və onların, məsələn, Einstein'in özü Asperger olub. Yəni Asperger autizmdir. Autizmin bir növüdür. Çox ağıllı növüdür. Hətta onların zəkaları çox üstün olur. Onlar incəsənətə və bərabərində riyaziyyətə çox böyük bir texniki elmlərə böyük bir meyilliyi var. Amma onların öz dünyası var və bu yeniyetməlik dönəmində belə davam edərsə, uşaqda tamam özünə qapanma, sayıqlamalar, şübhəli paranoya fikirlər yarada bilir. Çünki insan sosial varlıqdır. Bizi insana edən bizim ünsiyyətimizdir. Biz əgər ünsiyyətə girməsə, getdikcə depresiyaya düşərik, getdikcə niyə insanlar indi bu karantində hər kəs gərgindir? Niyə? Çünki ünsiyyət tələbatı ödənə bilmir. İndi şükür elektron cihaz var, görüntülü filan yığırlar. Düşünürəm ki, bir 30 il öncə olsaydı, hamı ümumiyyətlə dərin depresiya keçirərdi. Çünki texnika bu qədər inkişaf eləməmişdi. Yəni, bir öncəki dönəmlərə nisbətən insanlar sevdiklərindən telefonda olsa görüşə bilirlər. Yəni, insan tək yaşayan varlıq deyil. Yəni, biz heyvan deyilik, biz insanıq, biz danışaraq zövq alırıq həyatdan, ünsiyyətə girdikcə, ətrafımıza çevri olduqca. Onun üçün uşaqlarla bolluca ünsiyyətə girmək lazımdır. Bəzən ana uşağına çox yaxşı altın təmizləyir, yeməyini verir. Baxıram ki, uşağın 3 dənə az qala dayəsi var qabağında. Amma valideyn uşağın, kontaktı. Bəli, kontaktı. Yəni, uşaq ancaq heyvan kimi bəslənilməməlidir. Uşağın emosional tələbatı var. Xüsusən də 1 yaş, yaş yarımına qədər uşaq ana ilə ətraf mühitinə ancaq onların aparıcı fəaliyyəti insanlarla ünsiyyətidir, tələbatı. O dönəm, ona görə mən həmişə bu dönəmi nənə-baba ilə yaşamağı tövsiyə edirəm. Nənə-babalar uşaq oynadandır, əzizləyəndir. İndi ana biraz cavan olur, ev işi olur, nəsə qayğıları olur. Elə ana var, özündə də var qapalılıq. Heç ana özü danışan deyil. Gəlir yanıma, ağzından kəlbətinlə söz alıram. Görürəm ki, heç ana məcafiyə, qısa, lakonik. Deyirəm, valla sizin özünüzdə də autizm var. Siz özünüz də çox edir. Valla, hə, elədir. Mənim heç indiyəcəm bir dostum yoxdur. Mən heç özüm kiməsə, harası uşağı qonaq aparmır. Bəzən valideynlər deyir ki, balacadır deyən aparmıram, evdə qoyuram, ancaq evdə saxlayır. Yox, uşaq gündə ən az bir saat parka getməlidir. Yaşına uyğun bağçaya qoymaq lazımdır. Uşağın inkişafını dəstəkləmək üçün ancaq onunla oynamaq lazımdır. Yəni, zaman ki, məsələn, özünüzə hətta valideynlər, bacara bilməyən valideynlər özünə bir məqsəd qoysun, müəyyən bir saada, oyun saada ayırsın. Gün rejimi, məsələn, məndə o 8-dən 9-a kimidir evdə, indi mən geç saatda gəlləm evə 6-7-də. Gündüz ola bilər, səhər ola bilər, bir saat oyun saat olsun. Ancaq o saatlarda uşağı ilə qapışsın, yerdə güləşsin, qaçda tutda oynasın, gizlən qaç oynasın. Yaşına uyğun olaraq ciddi oyunları var, balaca uşaqla görürsün, göz üzümüzü tuturuq, açanda uşaq baxır və sevinir. Bu şəkildə emosional bax. Bəzən reklamlar meyil göstərirlər uşaqlar, onlar çünki hərəkətli, rənglidirlər deyən. Valideyn fikirləşir ki, nəyə yaxşı uşaqdır baxsın və ya deyir ki, orada ingiliscə öyrənir, mən ona görə qoyuram oyunu ki, uşaq baxır, özü saymağı öyrəndi, özü rəngləri yellow, nə bilim, red, elə qəşəng deyir. Uşaq heç Azərbaycancə danışa bilmir, heç inkişafı normal getmir, amma ingiliscə danışır. Yəni, bu fəxir deyil. Valideyn əlavə dillərdən uzaq tutmalıdır. Özü danışmırsa o dilləri və elektron cihazlar əksinə uşağı, autistik uşaqlar əzbərə meyillidirlər. Onlar eyniliyi çox sevirlər. Məsələn, eyni yeməyi yeyərlər evdə. Ancaq makaron sevirlər, özü tək rəng qidaları sevirlər. Məsələn, makaron bir rəngdədir. Kartof qızarmışı bir rəngdədir. Dolma bir rəng, kotlet bir rəngdədir. Məsələn, şorba yeməyi sevməzlər. Niyə? Çünki onlar eyniliyi sevirlər. Onların mexanizmləri, məsələn, eyni paltarı giyinərlər. Hətta o şalvar çikilənsə belə, ana onun əynindən çıxarda bilmir. Eyni şalvardan 3 dənə alır ana onu. Başqasını alır, geyinmir. Məcburdur onu almağa. Məsələn, hər səhər sıyıq yiyirsə, ancaq sıyıq yiyəcək. İndi evdə bir gün sıyıq olmasa, dünya dağılacaq. Ağlayacaq, məsələn, yumurtanı sevməyəcək ya da ancaq yumurta yiyəcək. Məsələn, şorba sevmirlər bu uşaqlar. Çünki şorbanın içərisində kök olur, ətin rəngi olur, kartofun rəngi olur, makaronun rəngi, düyünün rəngi. O uşaqda qorxu hissi yaradır. Ona görə də tək rəng qidaları yeyirsə, biz mütləq bunları dəyişdirməliyik.
Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, əgər sizlərdə də evladınızda autizm diaqnozu qoyulub və sizi narahat edən hər hansı bir suallar varsa, mütləq olaraq zəng edin və Narınç xanımla suallarınızı verə bilərsiniz. 012 404 3110 bizim canlı bağlantı nömrəmizdir və bir bizim elanımız var. Elanı sizin nəzərinizə çatdırmaq istərdim. Əgər evladınızın nitqində gerilik müşahidə edirsinizsə, dediyiniz sözləri mənasız şəkildə təkrarlayırsa, yeni məkanlarda dayanmadan ağlayırsa, hər şeyi ağzına aparıb yeməyə çalışırsa, fırlanan, dönən əşyalara uzun müddət baxmağa meyillidirsə, göz kontaktı qurmursa, ünsiyyətdən qaçırsa, adını çağırdıqda reaksiya vermirsə, təkrarlanan qeyri-adi səslər və hərəkətləri varsa, səbəbsiz yerə ağlayır və ya gülürsə, Narınç Psixologiya Mərkəzinə gələrək övladınızın autizm şiddətinin ölçülməsi testindən keçirdə bilərsiniz. Autizm şiddətinin ölçülməsi testi Azərbaycanda ilk dəfə olaraq Narınç Psixologiya Mərkəzində həyata keçirilir. Mərkəzin rəhbəri, klinik psixoloq Narınç Rüstəmovanın Türkiyədən gətirmiş olduğu yeni proqram sahəsində artıq uşağınızda autizmin olub-olmaması şübhələrinizə son qoya bilərsiniz. Test nəticəsində uşağınızda autizm varsa, aşkar ediləcək, sonrakı mərhələdə isə mərkəzin peşəkar mütəxəssisləri tərəfindən tətbiq edilən xüsusi proqramlarla problemi qısa müddət ərzində aradan qaldıra biləcəksiniz. Narınçxan. Narınçxan, ümumiyyətlə, bax, istərdim, nə vaxt həkimə, yəni sizlərə psixoloqa müraciət etməlidirlər və necə diaqnoz qoyulur? Ümumiyyətlə ki, bu bəzən belə bir valideynlərdə düşüncə var. Autizm diaqnozu 3 yaş yarımından tez qoyulmayan bir diaqnozdur. Və nevroloq tərəfindən, psixoterapevt tərəfindən qoyulur bu diaqnoz və psixoloq, psixopedaqoq, loqoped başlayır işləməyə. Amma bu demək deyil ki, valideyn 3 yaşına qədər əlin əliyin üstünə qoymalı və gözləməlidir ki, gözləyim diaqnoz qoyulsun, ondan sonra başlayayım rehabilitasiya. Xeyr, autizm cücərtiləri inkubasiya dönəmi dediyimiz cücərmə dönəmi sindromun 7-ci ayından artıq yavaş-yavaş başlayır. Çox vaxt çarrıqla, çorruqla səhv salırlar. Deyir, bu uşaq nə sakit uşaqdır, quzudur, qoyurdum, yatır. Çox vaxt nənələr gəlir, analar belədir. Deyir, quzu balamdır, heç məni incitmir. Məsələn, nevroloji uşaq olduğumu bilmirdim mən bunu. Çünki yuxusu gözəl, qoyurduq, yatırdı. Heç səsə çıxmırdı. Acısa da heç ağlamazdı, yemək verirdi. Onda bilirdi ki, bu uşağın yeməyi saatı keçib ağlamır. Deyirəm, elə bu özü də bir problemdir. Yəni, uşaq lazım gələndə ağlamağı da bilməlidir və çox zaman valideynlə bilir, yəqin görmür bu uşaq ya da eşitmir bu uşaq, ona səhv sala bilir. Ağır formaları 7-ci ayından başlayır artıq özün göstərməyə çarrıq və çorruq kimi. Amma yüngül formaları 18-ci ayından, yəni yaş yarımından başlayır. Hətta elə uşaqlar var ki, elə forma, yüksək funksional autizm var ki, növüdür, o uşaqlar o yaş yarımına qədər elə gözəl reaksiyalar olur hamı kimi. Məsələn, ana video göstərir, uşağa musiqi çalırlar, başlayır çıtma çalmağa, oynamağa, deyirlər şəklə bax, şəkli çəkirəm, baxır ekrana, hamı kimi uşaqlar o yaş dönəmində çox gözəl reaksiya. Məsələn, xalasının adını çağırır, Aynur bənzədir, bacısının adını deyir, mələk çağırır, ana, baba, nənə, nitkində 30 sözü olur ən az. Valideyn deyir ki, uşağım elə gözəl idi, birdən-birə başladı sözləri itirməyə, birdən-birə gördüm artıq o sözləri demir. Yəqin mən həyat yoldaşımla dalaşdım ondan sonra oldu, yəqin, nə bilim, stəkan qırıldı, qorxdu ondan sonra oldu, kəndə getdik, toyuq gördü, qorxdu ondan sonra oldu, yox, onunla bağlı deyil. Autizmin bu spektri, bu forması o yaş yarım dönəmində üzə çıxır elə bir, dirçəlməyə başlayır. Ən pisə də odur, valideyni ən çox dəli edən nüans da odur. Deyir ki, yəni bu uşaq bir var, öncədən problem nə ola, qan sızması ola, nevroloji epilepsiyası ola, nəsə problemi ola, özümü hazır eləyərdim ki, bu uşaqda bir problem var. Hər şey gözəl gedərkən, nədən belə birdən-birə uşaqda getdikcə geriyə getmə başladı, getdikcə uşaq qapandı özünə, əvvəl abacının adını çağırırdı, eləmirdi. İndi bir də şəklini çəkmək istəyirəm, ekrana baxmır, telefonun ekranına çəkə bilmirəm. Niyə görə bu belədir? Bəzən kimdir müqəssir axtarmamalıyı, yəni günahkar axtarmamalıyı. Bu sadəcə spektrin gedişatı budur. Mən həmişə valideynlərə bunu deyəndən sonra bir
dərindən nəfəs aldıqlarını görürəm. Çünki onlar hər dəfə başını yastığa qoyanda kəşkələr olur ki, kəş o kəndə getməyəydim, o uşaq it məsələn pişikdən qoyulub qorxmazdı, kəş ki, həyat yoldaşımdan o gün dalaşmayaydım, bu uşaq autizm olmazdı. Yox, onunla bağlı deyil. Tamamilə ondan uzaq dursunlar düşüncələri. Sadəcə bu olacaqdır. Yəni, mənim dedim, olacağa çarə yoxdur. Olacaqdır. Əsas odur, autizmdə 3 yaşından tez müdaxilə etmək lazımdır. Yəni, ilanın başını kiçikən əzməliyik, qoymamalıyıq o diaqnozu alsın bu uşaq və əlamətləri bir aya, 2 aya çox rahatlıqla aradan qaldıra bilirik. Amma 3 yaş, 3 yaşdan sonra daha, məsələn, bir var mən, 45-50 əlaməti var autizmin, bir var mən 10-40 dənəsini öldürməyə çalışım. Bir də var ki, 10 əlamətini mən düzəltməyə çalışım. 40 daha çoxdur, 10. Ya daha bütün xəstəliklərdə, onkoloji xəstəlikdən tutmuş bütün problemlərdə vaxtında erkən müdaxilə lazımdır. Onun üçün də valideyn artıq gördü ki, yaş yarımı var, 2 yaşı var, uşağı danışmır, nitqində zəifliyi var, 30-50 sözündən az söz var, saysın, götürsün bir qələm əlinə və gün ərzində uşağını müşahidə edib say, ana deyir, aha, özü də ananın məqsədi yönünü ya, bəzən uşaqlar hamıya baba deyir, ümumiləşmiş nitqi olur. Baba, elə bilirlər danışır. Bu danışmaq deyil. Atıya da baba deyir, anıya da baba deyir. Mama. Bunlar babıldama dönəmidir. Pişikdə də var. Pişik miyoldayanda görərsən, heyvan kimi miyoldayır. Elə bilərsən, uşaq ağlayır çöldə və ya baba nənə deyir. Bunlar heyvani səslərdir. Baba, mama. Bunlar heycalar, heyvani heycalardır. Bütün heyvanlarda da var. Onun üçün də valideyn bu heycalara aldanmamalıdır. Bunu danışmaqla səhv salır valideynlər. Təşəkkür edirəm. Telefon xəttində Könül xanım buyurun, tamaşaçımız var. Hər vaxtınız xeyir olsun. Salam, buyurun. Salamlayıram. Xoş gördüm. Sizə bildirmək istəyirəm ki, mənim də övladım autizm sindromlu idi. Hal-hazırda autizm sindromlu yeganə tələbədir Azərbaycanda. Mədəniyyət və İncəsənət Universitetində kurs tələbəsidir artıq. Əl-Sahib Bayramov. O, həm beynəlxalq müsabiqələrdə iştirak eləyib, onu qeyri-adi piyanina ifa eləmək bacarığı var. Eşitdiyi istənilən mahnını əgər xoşu gəldisə, bir neçə dəqiqənin içində ifa eləməyi bacarır. Əlsahibin hal-hazırda bir problemi qalıb ki, özü gedir universitetə gəlir məsələn, amma məsələn ətraf insanlarla ünsiyyət qurmaqda ona problem yaranır, yəni ki, ünsiyyət qura bilmir. Mən Narın xanıma bir sual vermək istəyərdim ki, Əlsahibdən bu keçə bilərmi? Biz deyinə bilərik ki, Əlsahibdən bu da keçir. Çox sağ olun. Bir sual verə bilərəm. Buyurun, Könül xanım, ümumiyyətlə, oğlunuzun heç dostu varmı? Yəni, adını bildiyiniz, bir ünsiyyətə davamlı girdiyi bir dostu? Deyil, onun heç bir dostu yoxdur, amma mən də bu çox narahat edir. Amma, məsələn, özünün dediyinə görə çox xoşu gələn bir qız var. Həmişə istəyir ki, vay, vay, vay. Söhbət eləsin onunla. Yəni ki, o qız nədirsə onu eləyər. Məsələn, müsabiqələrə qatılanda deyirəm ki, o qızın adını çəkirəm, deyirəm ki, o da səni dinləyəcək, ona görə daha gözəl sal. Və inandırım sizi ki, 2 günə hazırlaşdı, beynəlxalq payız əsləmələr müsabiqəsində birinci oldu, birinci yer qazandı. Maşallah. Yəni, belə istedadı var, amma yenə də qeyri-qəribəlikləri var, başa düşə bilmirəm. Anladım. Çox təşəkkür edirəm ki, bizə bax belə zəng etdiniz. Çox tamaşaçılar var. Və Azərbaycanda yeganə də oradan da belə bir tələbənin olması və həmin ananın da əslində motivasiya edici bir nitqdir. Yəni, baxan analarımız da baxıb qürurlansın ki, bax, Könül xanım kimi gözəl analar var. Uşağını hardan hara aparır. Bugün universitet tələbəsidir bu uşaq. Və onların görürsün incəsənət yönümündə bir dəfə belə musiqiyə qulaq astı və onu artıq rahatlıqla çala bilir, ifa eləyə bilir. Bu, bayaq dediyim, psixi və nitq inkişafında o Einsteinlər. Ancaq sosial və emosional sferasında problemi qalıb ki, ünsiyyətə girəmir. Birinci, biz bunu dərk etməliyik ki, bu uşaqların ünsiyyəti heç də bizi, yəni çox ünsiyyətçil bir insan olmayacaq. Yəni, əhatəsində 10 dostu, 15 dostu olmayacaq. Amma heç olmasa azı 1-2 dostu olmalıdır. 1-2 dostu varsa, ondan sonra qorxmasın valideyn. Yəni, valideyn hədəfi hər kəsindən ünsiyyət qursun deyə tutmamalıdır. Hədəfi elə tutsa, uşağı da incidəcək, özü də incinəcək, yəni arzuları ürəyində qalacaq deyəcək, niyə belə olmadı? Əsas odur ki, ona 1-2 dənə dost çevrəsi qursun. Bunu necə eləyə bilər?
Bu yaş dönemində uşaqları yaxşı olurdu ki, özündən bir neçə yaş böyük və yaşıda olan əmi oğlu, xala oğlu, bib oğlu, hətta mən bəzən valideynlər deyirəm, maaş kimi danışın kimlənsə, hətta bir sürücüsü ola bilər həmin uşaqla və ya kimisi ola bilər, qonşusu ola bilər, hətta maaş gəlsin, başlayın o uşaqla, biz ona həyat koçu deyirik, həyat koçları ki, onu həyat boyu müşahidə edən mütəxəssis. Bu, çünki bunu sırf ana eləyə bilmir. Onunla ilkin insanla ünsiyyəti həmin uşaqla öyrətsin, formalaşdırsın və o həmin uşaqla bir yerdə çayçıya geçsin, bir yerdə trenajora geçsin, sosial həyatını aktivləşdirsin. Ünsiyyətə məruz qaldıqca daha çox ünsiyyəti artmağa başlayacaq həmin uşaq və sonra artıq əmoğluya ehtiyac olmadan başqa insanlarla ünsiyyət qurmağa öyrənəcək və ya psixoloqa apara bilər, yaxşı olardı. Mən əminəm ki, siz ona yardımcı ola bilərsiniz. Mən axtarsın, tapsın, həmin oğlanla tanış olmaq istəyərdim çox. Mütləq bizə də məlumat verərsiniz və biz bu barədə danışacağıq. Bir kiçik sujetimiz var, sujetdən sonra yenidən studiyadayıq. Xaricdən gətirilmiş yeni proqram yalnızca Azərbaycanda bizdə mövcuddur və bu proqramın əsas üstünlüyü ondan ibarət ki, bu proqram kompleks şəkildə uşağa həm psixoloji, həm loqopedik tərəf nöqteyi nəzərdə müalicə edir və bu proqramın Azərbaycan və Rus dillərində olması, uşağın danışdığı, keçələdiyi dildə müalicənin aparılması vacib nüansdır. Çünki uşaq əgər başqa dildə proqram tətbiq olunursa, bu zaman uşağa effekt vermir, yaxşı nəticə olmur. Ona görə də bu proqramın uşağın beyin frekansı aslarına təsir edir və orada yanlış danışılan, formalaşdırılmış kəkəlləmə nitqini unutduraraq bu proqramla yeni sağlam nitqini formalaşdırırıq və bu proqramın yeni proqramı və Azərbaycanda ilk dəfə bizim tətbiq etməyinin qürurunu, şərəfini yaşayırıq. Kifayət qədər çox gözəl nəticələr əldə edirik Narinsoft proqramı ilə və hər yaşda insana tətbiq edə bilirik. Mənim adım Nihatdır. Mən əvvəllər çox çəkələyirdim, amma artıq yeni çəkələmirəm. Və əvvəllər hamı mənə deyirdi ki, danış, amma mən danışmırdım. Amma indi isə hamı mənə deyir ki, artıq çox danışma. Mən artıq çəkələmirəm və mən buna görə də onların psixoloji mərkəzinə təşəkkür edirəm. Müəyyən seanslar nəticəsində süni yolla beyindəki frekansları dəyişərək var olan köhnə nitqi dəyişib yenidən kəkələmədən danışmağı tətbiq etməkdir. Bu qəliz görsənən prosedur əslində 3 mərhələdən ibarətdir. Birinci mərhələ, beyni yeni nitqə adaptasiya eləmək. İkinci mərhələ, adaptativ nitqi vərdişə çevirmək. Üçüncü mərhələ, vərdişə çevrilmiş nitqi möhkəmləndirməkdir. Narinsoft proqramında həmçinin danışıq zamanı, artan gərginliyi, həyəcan təşvişi azaltmaq üçün müzik terapi, tənəffüs sıxaclarını aradan qaldırmaq üçün aspirativ və respirativ qaydada aparılan tənəffüs gimnastikaları və həmçinin diafragma gimnastikaları, özgüvənsizliyi bərpa eləmək üçün güzgü terapiyası, ünsiyyətdən qaçışı bərpa etmək üçün qrup daxili diyaloglar, artikulyasiya aparatının bloklanmasının qarşısını almaq üçün səslərin bir-bir tək-tək işlənilməsi, həyəcan təşvişi azaltmaq üçün paytaxt bölgələri də mövcuddur. Və gördüyünüz kimi, kəkələmədən danışmaq artıq o qədər də çətin deyil. Bunun üçün sadəcə düzgün ünvana müraciət etmək, düzgün terapiyalar aparmaq və biraz da iradəli olmaq lazımdır. Mən Kərimova Roza Nihadın nənəsiyəm. Mənim əvvəl nəvəmin həqiqətən dilində kəkələmə var idi, çox pis idi. Ancaq Namış xanımın mərkəzinə gələnin çox gözəl, çox qəşək danışır. Allah hamısının canını sağ eləsin. Hamıza təşəkkür edirəm Narış xanım başda olmaqla. Psixoloji mərkəzinə gəlməmişdən qabaq çox kəkələyirdim və inanmırdım ki, kəkələməm geçsin. Ancaq qısa müddətdə mənim kəkələməm qutarıb. Buna görə Narış Psixoloji Mərkəzinə təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, kəkələmə haqqında olan süjetə baxdınız və biz artıq reklama ayrılmalıyıq. Reklamdan sonra mütləq baxın, autizm və kinezio bandlama metodu haqqında danışacağıq. Narınç xanım ətraflı bizə məlumat verəcək. Qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Tamaşaçılar, qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Bizi sona qədər izləyin mütləq, çünki maraqlı mövzularımız var, onları müzakirə edəcəyik. Sponsorumuz Deva
3 D vitaminidir. Bu haqda sizlere demək istərdim. Adətən D vitaminini günəş vitamini adlandırırlar. Çünki D vitamini günəş şüalarının təsirindən orqanizmda yaranır. Lakin hal-hazırda koronavirus pandemiyası ilə əlaqədar gəzintiyə daha az çıxa bilən insanlarda D vitamini çatışmazlığı yarana bilər. Nəticədə sümüklər kövrəlir, immun sistemi zəifləyir, osteoporoz riski artır. Ceva 3 qida əlavəsi bu çatışmazlıqların aradan qaldırılmasına sizə köməkçi ola bilər. Qeyd etmək istərdi ki, COVID-19 infeksiyasının profilaktikasında da D vitamininin qəbulu immun sistemini gücləndirmək məqsədi ilə qeyd olunub. Ceva 3 qida əlavəsi D vitamininin fizioloji, qatqısız, təbii formasıdır. İstifadəsi rahatdır. Tövsiyə olunan dozası içlik vərəqəsində qeyd olunub. Ceva 3 hər yaşın müdafiəçisi. Biz autizmi müzakirə edirik və qonağımız Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası Şöbəsinin kiçik elmi işçisi, klinik psixoloq Narınc xanım Rüstəmovadır. Narınc xanım, belə bir sual var, vermək istərdim. Bax, siz deyirsiniz ki, autizmi olan uşaqlarda, tamaşaçı da zəng elədi ki, uşaqların dostları olmur, yəni onlar kontakta girmirlər. Əgər belə bir çalışma, ümumiyyətlə, varmı metodika bilmirəm ki, heyvan alıb vermək ki, onun bir dostu olsun, özünə dost qazanmaq və o deyir sizə buzu əritmək, bəlkə o buzu ərinmək də ev heyvanından gedir söhbət. Çox qəşəng sualdır, hətta şübhə elədim ki, deyəsən psixoloqsuz. Həqiqətən də bu belədir, çünki biz insandan insana ünsiyyətdənsə ortada bir mərhələ, keçid mərhələsi heyvanı qoyuruq. Bu zaman uşaq məsələn birinci pişiklə kontakta girsə, atla kontakta girsə, hətta delfin terapiyası, at terapiyası var xüsusi ki, autistik uşaqlar üçün istifadə olunur. Düzdür, effektivliyi 3%-dən 5%-ə qədərdir. Yəni, ancaq məsələn, mən atlarla kontakta qoyum və uşaq başlayacaq danışmağa düzəlmək yox, sadəcə köməkçi metoddur. Və bu uşaqlarda, heyvanlarda çünki ən sadə emosiyalar olur. Yəni, bizdə ali emosiyalar üçün onlarda bəsitdir. Məsələn, pişiyin quyruğunu çəkəndə o miyoldamağa, qışqırmağa və cırmaq atmağa başlayır. Bu zaman uşaq nə öyrənir? Nəyəsə zərər versəm, qarşılığını alacam. O zaman zərər vermir. Sığalayanda bir şey gəlir, əlin yalıyır, başını sürtür, sevgini tanış olur, sevgisini. Mən onu sığallasam, demək ki, qarşılığında xoş rəftar alaram. Uşaq sadə emosiyaları öyrəndikcə, avtomatik olaraq insanlara keçid mərhələsi daha asanlaşır. Məsləhət mən həmişə görürəm ki, mümkündürsə, allergiyası yoxdursa, bir ev şəraitiniz buna uyğun gəlirsə, heç olmasa kiçik bir ev heyvanı, balıq ola bilər bu, bu hansısa bir ev kontakta girə biləcəyi, amma məsələn, belə deyək, o məsələn, ev heyvanına özü baxsın, özü yedizdirsin, ona ünsiyyətə girə biləcək. Bəli, və o zaman daha rahat insanlara keçid edilir və uşağın ünsiyyətini artırmaq üçün mütləqi şəkildə uşağın dərk edə biləcəyi yaşdakı uşaqlarla kontakta girməlidir. Məsələn, valideyn bəzən səhv edir. 5 yaşında uşaqdır, həmin o uşağın göstəriciləri 3 yaş səviyyəsindədirsə, onu gedib 5 yaşda uşaqlar bağçasına qoymaq olmaz. Və ya məcbur edə bilmərik ki, o gedib 5 yaşda uşaqla oynasın. Çünki onun hələ bu his burası başı 3 yaş səviyyəsindədir. O onu indi 3 yaşda uşaq nələr eləyir? O gedib hərf öyrənə bilməz. O gedib dərs öyrənə bilməyəcək. 5 yaşda uşaqlar artıq məktəbə hazırlaşır. O gedib hələ ki, oyuncaqlarla oynamaq istəyəcək. Və ya valideyn bəzən gəlir, deyir, övladımın 8 yaşı var, 9 yaşı var, gedir 4 yaşında uşaqlarla oynayır. Bu niyə görə belədir? Yəni uşaq özünü hansı yaşda hiss edirsə, özünü böyük silir, gedib əskərlikdən gəlmiş oğlana oturub duracaq, oğlan uşağa. Əgər özün böyük qız hesab edir, gedib qadınlarla oturacaq, onların söhbəti ona maraq gələcək. İnsanın burası çox önəmlidir. Sizin 30 yaşınız ola bilər, ağlınız 50 ola bilər, 35 olur, 40 ola bilər. Bu zaman siz 30 yaşlılara maraq göstərməyəcək, sizin marağınız uca olacaq 40 yaşlı insanlarına. Yəni, bizim özümüzə hiss etdiyimiz və dərk etdiyimiz yaşımız həmin insanlara qarşı münasibətimizi dəyişməyə başlayır. Və ona görə məsələn, üstün zəkalı uşaqlar və ya zəif zəkada zəifliyi olan uşaqlar mütləq valideyn ötməlidir uşağı. Yəni mütəxəssis aparmalıdır və mütəxəssis məsələn qoyur ki, bu uşağın yaş səviyyəsi 2 yaşdır. Demək ki, uşağımı 2 yaşlı uşaqlarla ünsiyyətə girsə, ünsiyyəti artacaq. Amma gedib 5 yaşlı uşaqlarla məsələn xronoloji yaşı, pasport yaşı 5 yaşdır. Gedib 5 yaşlı uşaqlarla qoysam uşağım travma
yaşımı alacaq. Onda nə düşünəcək? Mən pisəm, mən oynaya bilmirəm, mən heç kim sevmir. Çünki 5 yaşlı uşaq məsələn deyəcək ki, gəl bir dənə bu qız şəkli çəkək. Amma uşaq onu bacarmır, 5 yaşlı uşaq bacarmalıdır. Amma 3 yaşında o bir dənə yekə dairəni çəkəcəyi şəkildə, bir dənə yekə göz qoyacaq, bununla da kifayətlənəcək. Artıq 5 yaşda uşağa maraqlı olmayacaq həmin uşaqla oynamaq. Deyəcək, neynirəm, bunu gedib özü üçün başqa dünya quracaq. Onun üçün də mütləq övladımızın intellekt yaşını, psixi yaşını nəzərə almalıyıq. Və autistik spektrli uşaqların ünsiyyətini artırmaq üçün mütləq çevrəsində uşaq olmalıdır. Mən qısa bir sual da verim, vaxtımız məhduddur. Bu uşaqların məktəbə getməsi problemi necə olur? Qısa cavab verər. Əgər zamanında 2 yaş ərəfələrində, yaş yarım, 2 yaş ərəfəsində hətta 1 yaşında belə yoxlada bilər. Əgər o vaxtlardan əlamətlər, cücərtilər müşahidə olunursa, üstünə düşərsə, çox tez bir müddətdə aradan qaldırır və o uşaqla çox rahatlıqla bağçaya da gedirlər, məktəbə də gedirlər, amma 7 yaşa qədər üstünə düşməlidirlər. 7 yaşdan sonra komissiyadan da keçməyəcək o uşaq. Bu uşaq təbii ki, ora məktəbə götürəndə orada pedaqoq da yoxlayır onu, müəllim də yoxlayır. Yəni orada psixoloq da olur. Yəni hamı baxacaq ki, o uşaq yaş məktəbə hazır deyil. Və bu zaman artıq uşaq belə deyək də xüsusi qayğıya ehtiyacı olan uşaqlar məktəbinə gedəcək. Onun üçün də o hal bu vaxtında müdaxilə etməliyik ki, biz əgər istəyiriksə məktəbə sağlam uşaqlarla olan məktəbə keçsin, bu zaman əlimizi daşın altına qoymalıyıq. Çox təşəkkür edirəm. Qısa bir elanımız var. Narınc Psixologiya Mərkəzi Narınc Soft Kəkələmə proqramını təqdim edir. Əziz valideynlər, proqrama daxildir. Nitq ritminin dəyişilməsi, musiqi terapiyası, güzgü metodu, nəfəs çalışmaları, diafragma gimnastikaları, səs çalışmaları. Nəzərinizə çatdıraq ki, proqram hər yaşa uyğun tətbiq olunur. Mərkəzə birbaşa müraciət edə bilməyən valideynlər 7 yaşdan yuxarı uşaqlarda bu proqramın onlayn şəkildə tətbiqi də mümkündür. Qəbula yazılmaq və informasiya əldə etmək üçün əlaqə nömrəsi 055-253-2700. Hazırda qısa sujetimiz var. Sujetdən sonra yenidən studiyadayıq. Kinozoteyp bantları ümumiyyətlə 20-ci əsrdən çox yeni bir metoddur və möhtəşəm nəticələri var. Yəni, biz bunun köməyi ilə motor geriliyi olan uşaqlarda, əzələ boşluğu olan uşaqlarda istifadə edirik. Möhtəşəm nəticələri var və kompleks reabilitasiyana, kompleks nəticə ilə, yəni təbii ki, müalicə bədən tərbiyəsi bərabərində duyğularının sensor tərbiyəsinin, refleksoterapiyayla kompleks bərpa işinin içərisində bir hissəsidir və bu teyplər antiallergikdir, yəni heç bir reaksiyası orqanizmdə dəriyə həssas olan dərilər üçün də istifadə edə bilirik. Çox rahatlıqla bir neçə gün qalır dəridə. Üstündə çilmək, üzmək olar, yəni su dəyə bilir, suyla təmasda qorxmurlar və bu həmin istifadə edəndə ancaq mütəxəssislər xüsusilə, çünki biz bunu əzələlərin formasına, quruluşuna, aktivlik və passivlik dərəcəsinə görə xüsusi texnikalarla yapışdırılır. Bəzən valideynlər görüb fikirləşə bilir ki, həmən bu bantı alıb yapışdıra bilərəm evdə. Xeyr, qəti belə olmamalıdır. Çox diqqətli olmalıdır, çünki onlar qıcıqlandırıcı, oyadıcı funksiyanı yerinə yetirir ki, bu teyplər vasitəsilə, bu bantlar vasitəsilə mütəxəssis tərəfindən uşağa uyğun zonalara, nahiyələrə, saya uyğun olaraq biz yapışdırılır və bir neçə gün olaraq həmin əzələlərin oyanmasına, qıcıqlanmasına, aktivləşməsinə, xüsusən yaxşı yeriyə bilməyən uşaqlar, əzələ boşluğu olan uşaqlar, digər müxtəlif xəstəliklərindən əziyyət çəkən insanlara da tətbiq eləmək olur. Böyük, kiçik heç bir fərqi yoxdur. Hər yaşda istifadə olunur. Xüsusən də yerimə çətinliyi olan, yəni sinir sistemində zədələnməsi olan gecikmə yeriməsində, tutmasında, motorikasında, kiçik və ya böyük motorikasında passivliyi olan uşaqlar üzərində möhtəşəm nəticələri vardır. Və həqiqətən də bunun qürurunu yaşayıram. Yaşayıram ki, Narınc mərkəzi olaraq biz bunu uşaqlara tətbiq edə bilirik və çox gözəl bir neçə seansı artıq öz effektini valideynlər belə rahatlıqla uşağın əzələlərindəki aktivliyi hiss edə bilirlər. Akril kleyindən, antiallergik akril kleyindən və pambıq parçadan ibarət olan xüsusi nanotexnologiya ilə məsamələrlə yığılmış bir bantdır. Kinozoteyp son illərdə, son 10-15 ildə dünya üzərində və inkişaf geriliyi olan uşaqlar üzərində istifadə olunan bir
texnikadır. Biz bunu istifadə edirik motor inkişafı geri olan, serebral filcdən əziyyət çəkən, Down sindromundan əziyyət çəkən, ağız suyu çox olan, monoplegiyadan, hemiplegiyadan, diplegiyadan əziyyət çəkən uşaqlara. Təsir mexanizmi nəyə dayanır? Tərkibi akril kleyindən və pambıq parçalardan ibarətdir. Nanotexnologiya ilə xüsusi məsamələrlə yığılmışdır. Bağlanır əzələ və tər bağlar üzərinə və bunun bağlanma qaydası hər xəstədə və hər problemdə fərqli cürdür. Kinozoteyp istifadəsi serebral filci uşaqlarda çox gözəl effekt verir. Burada biz bunu istifadə edirik spastikanın daha çox olduğu ətraflarda. Yəni, bükücü əzələlər üzərində spastika varsa, biz bunu açıcı əzələlər üzərində istifadə edirik. Xüsusi texnika ilə bağlanır və 2-4 gün dəri səthində qalır. Su ilə təmasda olanda, tərlə təmasda olanda qopmur. 2-4 gündən sonra mütəxəssis özü bunu çıxardır. Təkrarən 6 gündən sonra yenə yapışdırmaq olar. Uzun müddətli istifadəsi çox gözəl effekt verə bilir. Təsir mexanizmi isə spastikası olan, sinir təchizatı, qan təchizatı zəifləmiş orqan və sistemləri qıcıqlandıraraq, oyadaraq beynin həmin orqan və sistemlərə, həmin əzələ və vətərlərə informasiya göndərməsinə, qıcıqlandırmasına, oyatmasına səbəb olur. Narınç xanım, bax, elə bu metod haqqında danışaq. Azərbaycana ilk siz gətirmişsiniz. Bunun fəxrini siz və biz hər kəs yaşayırıq. Həqiqətən, bax, belə bir metodla uşaqlarımızın yeriməyinə, kömək etmək nə qədər gözəldir. Bax, bu haqda danışın, bu metod haqqında. Ümumiyyətlə, kinezobandlama həqiqətən də yəni 20-ci əsrdə yaranıb, çox yenidir. Amma yeni olmağına baxmayaraq, effektivliyi çox sürətlidir. Yəni, bir var, məsələn, mənim artıq bir aya aldığım nəticəni kinezobandlamanla bir yerdə edəndə, mən onu 10 günə, 12 günə alıram. Çünki günümüzdə hər kəs tələsir, hər kəs nəticəyinin tez effekt verməsinə, hamı da onun üçün çalışır və mən ən çox bunun, bu metodikanı sevməyimin, yəni artıq belə deyək də, çox sevməyimin və çox istifadə etməyimin məqsədi effekti daha sürətli almağımdır. Birinci dəfədən artıq valideyn həmin dəqiqə hiss edir dəyişikliyi uşaqda əzəllərində. Çünki ana davamlı uşağı çimizdirir, qucağına alır, gəzdirir, bilir ki, yeriyə bilməyən uşaqlar xüsusi qayğıya ehtiyac duyurlar. Analar hətta uşağın hərəkətlərindən belə sadə, bəsit, yəni tibbi təsiri olmayan ana belə rahatlıqla uşağında dəyişiklik görür. Artıq 3 seansdan 10 seansa qədər istifadə edirik. Özü 2-3 gün, hətta 4 günə qədər saxlamaq olur. Dənizə belə gedə bilir çimməyə, nə bilim, hovuza girə bilir, bədənin yuya bilər. Yəni sərt şəkildə toxunmadığı müddətdə rahatlıqla üstün quruluyub. O həmin özdə o şey var ki, anda allergik. Çünki bugün biz uşaqlarda çox zorluq yaşayırıq. Allergik uşaqlara, məsələn, xüsusi yağları istifadə edə bilmirik, hər şeyə səpqiləri yaşı yaranır. Amma bu bantlamada heç bir problem olmur. Yəni, hər uşağa tətbiq edə bilirik hər yaşda. Daha az yaşlı uşaqlara daha sürətli effekt verir. O, tətbiq etməyimizin əzələnin pasivliyindən, bir də yaşından çox şey asılıdır. Əzələni həmin pambıqdandır, antiallergikdir, həm də bərabərində xüsusi tərkibində maddələr var ki, həmin əzələni aktivləşdirməyə başlayır. Oradakı sinir uclarını qıcıqlandırır. Bu zaman həmin aktivliyi uşağın yerməsinə bərpa edir. Həmin anda uşağın, məsələn, ola bilər hemoparez bir tərəfli filici var, hər iki tərəf down uşaqdır və ya sadəcə motor inkişafında zəifliyi var. Hətta epilepsiyası olan, çünki epilepsi ağır olan uşaqlarda da yerimə problemi olur. Yəni, heç bir əks göstərişi olmayan metoddur. Mən elə metodları həmişə gətirməyi çox sevirəm. Araşdırıram ki, heç vaxt yan təsirləri olmasın uşaq üçün. Çünki bu zaman o xəstəyə, hər xəstəyə tətbiq edə bilmirik. Bəzən valideyn gəlir ki, resepsiyonda oturub, deyir, o onun uşağına eləyirsiniz, mənə də mütləq o aparata eləyindirəm. Bu, sənin uşağın göstəricilərinə görə mən onu tətbiq edə bilmirəm. Amma bantlama elədir ki, hər kəsə tətbiq etmək mümkündür və ona görə də gözəl nəticələr almaqmı üçün. Amma kompleks və ana evdə eləməməlidir. Çox vaxt görürlər, bəzən gedib tapanlar var, xaricdən alanlar var, ya gedir hansısa saytdan sifariş verir. Verə bilər. Deyirəm, gətir, mən özdə mərkəzimdə bantı özü valideyn gətirsə, hətta havayı ödənişsiz yapışdırıram. Yəni, deyirəm ki, amma bunu biz eləyək lütfən, siz evdə eləməyin. Çünki yanlış əzələyə, yanlış istiqamətdə yapışdırarsınız, daha əks təsirini görmüş ola bilər. Yəni, burada əsas birinci qızıl qayda mütəxəssisin texnikasıdır. Məsələn, elə bağlayar, heç onun effekti olmaz. Yəni, hansı əzələyə, hansı formada bağlanmalıdır, onu mütəxəssis təyin eləməlidir. Ona görə, indi bu bantlar biraz çətin tapılır, yəni onu biz mərkəzdən təmin edirik pasientlərimiz üçün. Amma valideyn çalışsın ki, hər şeyi mən edim deyə yox, biraz da bizimlə bir yerdə eləsin onu. Çox təşəkkür edirəm. Esmira xanım tamaşaçımızdır. Buyurun, salam. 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 Salam, buyurun, sualınızı. Alo. Alo.
Esmira xanım, buyurun, eşidirik sizi. Salam, həkim. Salam, salam. Mən sualım Nərin xanımaydı. Nərin xanımın oğlumun 14 yaşı var. Bu 3 aydan bəri ki, onun hərəkətlərində çox dəyişiklik var. Sual verirsən, cavabı gec qaytarır, sərt şəkildə qaytarır, əl hərəkətləri ilə küsmələri çoxalıbdır. Bir şey deyirsən, həmən sözdən o dəqiqə küsür. Anladım. 14 yaş. Təşəkkür edirəm sualınıza görə. Sizin oğlunuz artıq yeni etməliyin ən böhran dönəmini yaşayır. Böhran dönəmi, yəni kritik yaş dönəmi deyirik ki, 14-16 yaşdır. Bu dönəm uşaqlar tənhalıq hissinə meyil edir. Yəni bu sırf autizm demək deyil. Sadəcə o uşaqlar evə qonaq gəldi, gəlib görüşmək istəməz. Yeməyini hətta otağında yemək istəyər. Çox kontakta girmək istəmir. Mənə dəymin. Saatlarla yataqdan çıxmırlar. Bütün günü yatmaq istəyirlər. Qulaqcıqları qulaqlarına qoyub musiqi dinləyib, kinoya baxırlar. Bu şəkildə adətlər, yeni adətlər ortaya çıxmağa başlayır və bu çox təbii bir şeydir. Sadəcə valideyn nəzarətdə saxlamalıdır ki, bu tam qapanma ağırlaşmasın. Uşağın heç olmasa ailə çevrəsində, bir də öz yaşıdları ilə. Valideyn orada diqqət eləsin, Esmira xanım ki, bu uşaq anaya qarşı da mı belə aqressiv və ya əl-qol hərəkəti qapanıqlıqdır? Öz yaşıdları ilə çox yaxşı ünsiyyəti var. Çünki bu dönəm uşaqlar akranlarına, yəni öz yaşıdlarına meyil göstərməlidir. Böyüklər onlar üçün əhəmiyyətini itirir. İstəyir dostlarla getsin çay içəyə, bilməm, otursun, söhbət eləsin, həyətdə futbol oynasın. Əgər bunları eləyirsə, heç nədən qorxmasın. Qorxulu bir şey yoxdur. Amma yox, dostlarınla da kontakta girmək istəmir, filmə getmək istəmir, indi karantindir, həyətə düşmək istəmir. Yəni heç bir telefonla belə danışmırsa, bu anormallıqdır. Bu zaman bir psixoloq dəstəyi alsın ki, uşaqda tənhalıq hissi artmasın. Təşəkkür edirəm. Bir zəngimiz də var. Səriyə xanım, buyurun. Aha, sualımı verim. Bəli, buyurun, bəli. Verin. Salam, ilk əvvəl sualım bu idi. Uşaq var 3 yaşdır, 4 yaşına keçib, amma danışmır. Bir dənə saydım, amma sözündən başqa heç bir ünsiyyət vasitəsi qurmur. Yəni, onu nə etmək lazımdır? Təşəkkür edirəm. İnfeksional xəstəlik keçirdikmi? Səriyyə xanım. Məsələn, bağırsağında bir problem ola, çox pneumoniya keçirə, hansısa bir bronxial problemi ola, xəstəxanada yataq qızdırmadan, belə bir sıxıntıları olmayıb? Yox, elə bir şey olmayıb, xəstəliyə olmayıb. Qəşəng, əla, çox sağ olun. Təşəkkür edirəm, Səriyyə xanım. Niyə görə o sualı verdim Səriyyə xanıma? Çünki infeksional xəstəliklərdə bəzən antibiotiklər təyin olunur ki, bu antibiotiklər uşaqların eşitmə sinirini zədələyir. Bu zaman eşitmə zəifləyir və bu zaman eşitmə zəifləyəndə uşaqların nitqi də zəifləməyə başlayır. Bunun üçün mütləq uşaqlarımızı antibiotikdən bacardıqca qorumalıyıq və bu dönəm, inkişaf dönəmində belə ağır xəstəliklər keçirməməlidir. Əgər keçiribsə, eşitmə testinə mütləq yönləndirilməlidir. Gedib bir BERA testi, bir də akustik reflekslər yoxlanmalıdır. Ola bilər, testis qrip olan uşaqlara da bu aiddir. Ay başının axırı əvvəli testis angina, burun-boğaz xəstəlikləri varsa, bu zaman infeksiyayı gefstax borusundan orta qulağa keçir, keçir, diri qulağına çirk verdi, valideynlər elə deyirlər. Bax, həmin o çirk toplanır orta qulaqda, bu iltihabi proses eşitməni zəiflədə bilir və bu da nitqi zəiflədir. Məsələn, bir qulaq 50% eşidir, o bir qulaq normal eşidir. Bu zaman uşaq və valideyn deyir ki, abə niyə, məsələn, yatanda barmaq ucunda gəzirib, bu uşaq oyanır, amma çağırırsan belə hay vermir. Yəni, eşitmə zəiflikləri də autizmə çox oxşayır və eşitmə bunu fərqləndirmək üçün mütləq 3 yaşını keçibsə uşaq eşitməsi yoxlanmalıdır, bir də tarixçəsində antibiotik qəbulu olubsa. Amma Səriyyə xanım uşağında olmayıb bu, yəni heç bir xəstəliyi keçirməyib, sağlam uşaqda, sadəcə birisi ana sözü deyir. 3 yaşında uşaq mürəkkəb cümlə qurmalıdır. Düşünün, məsələn, sən bağçada nə idin? Deməli, ki, qriçqə idim üstündə ətlə. Aynur xala verdi, məni tualetə apardı. Bir neçə sözdən ibarət mürəkkəb cümlə və nağılvari danışıq. Yəni, hadisə ətrafında 3-5 cümlə quraraq səni fikrini çatdırmalıdır. Düşünün, sizin uşağınız 3 yaş, 1 aylıq, 2 aylıqdır, dedi. Onun nitki 9-10 aylıq uşaq səviyyəsindədir. Və özündən 2 il yarım gecikməsi var nitqində. Bu, mütləq ki, uşağın psixi inkişafında da öz təsirini göstərir. İndi bilmirəm, digər sadaladığım əlamətlərdən autizm onda varmı, yoxmu, amma çox məsləhət görərdim ki, mütləq bir mütəxəssisə, psixoloqun yanına aparsın o uşağı, çünki kifayət qədər gecikir 3 yaşı var. Və həqiqətən bunlar telefonla konsultasiya alınan daha həyəcan təbili çalınmalı hallardır. Mütləq məsuliyyətli olmaq lazımdır.
kiçik bir elanımız var. Elanı nəzərinizə çatdırmaq istərdim. Artıq uzun müddətdir ki, Narınc Psixologiya Mərkəzində xüsusi kəkələmə proqramı uğurla tətbiq edilir. Proqramı mərkəzin mütəxəssisləri tərəfindən Almaniyadan gətirilmiş xüsusi bir proqramdır və bununla ən qısa müddətdə cəmi 50 günə kəkələmədən tamamilə azad ola bilərsiniz. Bu proqram Azərbaycan və Rus dilində tətbiq olunur. Mərkəzə birbaşa müraciət edə bilməyən şəxslər onlayn şəkildə də xüsusi kəkələmə proqramından yararlana bilərlər. Qəbula yazılmaq üçün əlaqə nömrəsi 055 253 27 00-dır. Narınc xanım, ümumiyyətlə bu bantlardan biz danışdıq, onlar haqqında məlumat verdik və onlar neçə müddətdə istifadə olunur? Bu bantların istifadəsi uşaqlarda təbii ki, uşağın diaqnozuna, uşağın əzələsinin ağırlıq dərəcəsinə, probleminə uyğun olaraq təyin olunur, amma bir seansdan 10 seansa qədər istifadə oluna bilir, yəni təxmini aya 3-4 dəfə düşür, yəni 4 gün, 3 gün, 4 gün saxlı, məsələn, birinci gün elədiysə həftə sonuna yaxın açırıq. Açırıq, biraz fasilə verdikdən, 2 gün sonra fasilə verdikdən sonra ya həftəyə bir dəfə düşür. Bir dəfə. Yəni, aya 3 və ya 4 dəfə istifadə olunur və heç bir zərəri olmadığına görə, yəni tam yeriyənə qədər, yerməsini, əzələsini bərpa edənə qədər istifadə edə bilirik. Yəni, özəl bir, xüsusi bir fasilə verim. Məsələn, ayda bir dəfə 10 gün eləyim, arxa-arxaya sonra eləməyim, elə bir şeyə ehtiyac yoxdur. Və dəstəkləyici terapiya olduğu üçün kompleks şəkildə işlənməlidir. Və vurğulamaq istədiyim bəzi nüanslar var. Ki, bəzən gerilmə olan uşaqlarda yanaşı autizm spektri da olur. Biz buna buket xəstə deyirik. Necə o buket gülün içərisində 5 dənə gül varsa, eyni ilə də bir orqanizmdə 2-3 dənə diaqnozluq, yəni sindromlar özünü əks elətdirə bilir. Məsələn, uşaqlarda yermə problemi də ola bilər, sinir iflici ola bilər, plus autizm spektri da ola bilir. Və ya autizmi var, plus hiperaktivliyi ola bilir. Düşünün, 2 zid xəstəliyi, 3 başlı ilanımız var. O zaman işimiz daha çətindir. Mən elə valideynləri görəndə böyük səbir arzularam və həmişə valideynlərinə xüsusi işləyirəm. Çünki cəmatın bir dərdi varsa, düşün, o 2 dənə xəstəliyinə mübarizə aparmalıdır uşağında. Amma bu problemlər, o yermə problemi olan uşaqlar var ki, məsələn, yermə problemləri var, yanaşı autistik spektri var, o zaman ona psixolog da işləməlidir və ya ağız suyu var, çeynəmə zəlləri çox pasivdir, yemək yiyə bilmirlər. Hətta blenderdən çox istifadə edən uşaqlarda da bu görürük ki, 3 yaşlarla blenderdən yeyirlər yeməklərini həlim şəklində, duruş şəklində. Bunlarda məsələn xüsusi loqopedik masajlar lazımdır, dil masajı, çənə altı əzəlləri, yanaq əzəlləri. Yəni mütəxəssis baxanda biz buna multidisiplinar yanaşma deyirik. Yəni mütəxəssis baxırıq ki, bunun hansı problemləri var, hansı problemlərinə görə hansı mütəxəssislər işləməlidir. Və bəzən fikirləşir valideyn ki, məsələn 3 yaşında, məsələn valideyn kimi fikirləşir ki, 3 yaşı var, danışmır, aparım loqopedik dilim masaj eləyəcək, düzələcək mənim uşağım. Bura hazır deyilsə, bura bişirmirsə, bura çıxarda bilməz ağzından. Mütləq şəkildə psixi inkişaf da yoxlanmalıdır. Yəni, psixoloq da baxmalıdır bu uşağa ki, hə, dərk etməsi yerindədir, sadəcə danışmır. O zaman defektoloq loqoped işləyə bilər. Amma elə uşaqlar var ki, məsələn, autizm uşaqları masaj eləmirsən dilin. Bəzən valideyn gətirir bizə, bizi də belə deyək də, az qala öldürək ki, deyək ki, bunu mütləq masaj elə, bu uşaq dil açsın, danışsın. Autizm uşaqlarının əzələləri səndən məndən yaxşıdır. Çox normaldır onların artikulyar əzəlləri. Onların bu hissəsi suyun üstü buzdur. Buzdu. Yəni suyun altı bir var dəniz suyu ola, duzlu su ola, mən onu içə bilmirəm. Bir də var ki, çay suyudur. Zaten o danışa bilir, zaten danışa bilir, sadəcə özünə sərf eləyəndə danışır. Dinən məsələn, nə bilim, rəngləri başlayacaq, o rənglərin adı deyəcək, təmiz özünə tələffüz edəcək, amma dialoqa girməyəcək. Əsas bizi ünsiyyətimizi formalaşdıran dialoqdur. Monoloq nə qədər sən danışsın sənə. Çizgi filmlərindən gözəl musiqilər oxuyurlar uşaqlar. Gəl görəsən, deyərsən ki, bu müğayənə olacaq. Qəşəm mahnını oxuyur, gəl dinən, atanın adı nədir? Cavab verməyəcək sənə. Soruşuram ki, bu nənə kimin anasıdır? Ananın yoxsa atanın? 3 yaşında uşaq o suala cavab verməlidir ki, bu mənim anamın anasıdır, yoxsa atamın? Baxır, ürəyimdir. Gülürlər anata, deyir ki, hə, biz ona ürəyim öyrətmişik. Nə olsun, o bilir ürəyidir, onu çox sevmirsə, nənənin ürəyi mənasında. Yəni, amma uşaq sintez eləyə bilmir, başa düşmür ki, bu nənə kimin anasıdır. Heç bilmir nənə nədir, ürək kimi bilir. Yəni, nənə mən başımı sığal çəkir, mənə çox istəyir. Nənə, məsələn, deyirəm, o kimdir, deyir, ürəyimdir. Deyirəm, yaxşı, ürəyindir, bəs bacındır. Deyir, bacımdır, papuqay nitqi yaranır. Autistik uşaqlarda təkrarlama, ixalalik nitq var. Papuqay nitqi, nənədir, nənədir. Necəsən, necəsən, mənə deməyəcək, yaxşıyam, necəsəni təkrarlayacaq.
Narınç xanım, çox təşəkkür edirəm. Həqiqətən vaxtımız o qədər tez bitdi. Çünki çox maraqlı, bəli, çox xoş oldu. Sizi görməyə çox təşəkkür edirəm ki, bizim studiyaya gəldiniz, tamaşaçılarımızı marifləndirdi. Çox əminəm ki, valideynlər də özlərinə notlar aldılar. Bu, bizim DEVA 3 D vitaminindən sizə hədiyədir. Mütləq qəbul edərsiniz sizdə. Hörmətli tamaşaçılar, qonağımız Narınç Psixologiya Mərkəzinin təsisçi rəhbəri, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası şöbəsinin kiçik elmi işçisi, klinik psixoloq Narınç xanım Rüstəmova idi. Mən də öz geyimimə görə Mango Mağazalar şəbəkəsinə təşəkkür edirəm. Siz də onlayn üsulla, onlayn alışveriş edə bilərsiniz. Sabah görüşmək ümidi ilə sağ olun.